Və qadir Allahdan arz edək ki, belə gözəl ziyafət mağarı hər birinizin ocağına qismət olsun. Bütün balaların çırağı yansın. Hamı sevsin, sevilsin. Heç kəsi sevməyəni heç kəs sevməz deyib ulularımız. Gəlin çalışaq ki, bu dünyada sevək, sevilək. Hər kəs ki bu dünyada sevməz, sevilməz. İlk bahar gələndə ilhama gəlməz. Sevginin qədrini bilməyən kəslər həyatda heç nəyin qədrini bilməz. Mən bugünkü gündə iki gözəl sevənlərə, sevilənlərə, çox hörmətli Elmir bəyə, Püranə xanıma, uzun ömür, can sağlığı, alə saadət arz edək. Və deyək ki, yaradan təxt eləsin, hamıya qismət eləsin. Ay Tural, bu gözəl bəy gəlini Allah xoşbəxt eləsin. Əlim atdım almaya, alma yerdə qalmaya. Allah Türanə bazımızı yaradıb, Elmir subay qalmaya. Evinizdə bar çinar, yarpağı dinar dinar. Bu gözəl bəy gəlini saxlasın pərvərdigar, saxlasın pərvərdigar. Neçə-neçə ocaqlarımız var ki, neçə-neçə atalarımız, analarımız var ki, gecə gündüz əl açıb Allaha dua eləyir. Deyir, ay Allah, sən mənə ömür ver, balamın böyük toyunu görüm. Bax, bu günün arzusu ilə yaşayan hər bir atamıza, hər bir anamıza arz eləyirəm. Oğul toyu, qız toyu. Dostlar, günlərin seyrinə dalaq. Ağrılı, acılı gündən qutaraq. Gözəl balalarımıza toy, büsat quraq. Sənin mərhəmətin pay olsun, ya Rəb. Hər eldə, hər ocaqda toy olsun, ya Rəb. Hələ keçitməmiş cavanlıq çağın, atsın oğlanlarımı subaylıq daşın. Sevindirsin qohumlarım, qardaşım. Nə qədər oğlan var, bəy olsun, ya Rəb. Hər evdə, hər ocaqda toy olsun, ya Rəb. Toy olsun, ya Rəb. Və belə gözəl musiqi səsləri hər bir ocaqda səslənsin. Kiminin ki oğul balası, qız balası var, bu günü gözləyir. Allah hər bir ocağa qismət edəsin. Beləliklə, əziz dostlar, hörmətli qonaqlar, mən istərdim məclisimi gözəl anında, şirin məqamında, hər bir məclisdə olduğu kimi bu gözəl məclisimizi də atanın, ananın, əminin, dayının xeyir duası ilə başlayaq. Hər bir məclisdə olduğu kimi bu gözəl məclisimizə də hürmətli bəy atası Eldar Atiyə göz aydınlığı verib tamata soruma dəvət edirəm. Hürmətli bəy anası Nərgiz anamızın gözü aydın olsun. Əziz dostlar, hürmətli qonaqlar, İndi sizləri salamlamaq üçün, hər birinizə xoş gəldin eləmək üçün ocaq sahibi olaraq çox hörmətli Eldar atamızı bura dəvət edirəm. Sən məndən incimə, ay əziz ana. Canım da, qanım da qurbandırsan. Məlum həqiqəti mən qana-qana yazmasam, deməsəm, valla, ay Habil müəllim, küsər atalar. Evladın nazını çəhsə də ana, evini, mülkünü tikər atalar. Bacının, qardaşın, oğlun, qızın, qeyrətin, namısın çəkər atalar, qeyrətin.
namusun çeker atalar. Ben bugünkü günde bu güzel atamıza, bak burada eyleşen kulaklar adından gözün aydın olsun diyeyim. Ve bu güzel şad gününü biz her birimiz samimi kalpten tebrik edip bu balanın adına kurulan ziyafetin mübarek olsun diye. Eller emi, deyir, hayatta çok şey lazım değil insana. Mehabbet dolu günler olsa bestir. Yığasam balaların her gün başına ocak kalamağa köz olsa bestir. Hayatta şor yesen ya beçe balı, çalış konuşularla kalma davalı. Vallahi dünyada kalacak dünyanın malı. Yeyende çok yeme, az yesen bestir. Çetine düşende eyleme feryat. El oba içinde kazan temiz at. Sağlam oğul uşak, namuslu arba. Halal çörek olsun, tuz olsun, bestir. Ben her birinizin ocağına halal tuz çörek arz edip her birinizin ocağına toy kısmet olsun diye. Ve bileliyle aydın kardeşime bu güzel müşahitine göre teşekkür edeyim. Ve bu güzel, hürmetli bey atası buyursun göre beyimize, gelinimize ve burada eyleşen konaklarımıza ne arz edeyim. Hamınıza hoş gelmişsiniz deyirəm. Allah size can sağlığı versin. Kapılarınıza böyle xeyir işler kismet olsun. Nuşicam. Bak kim ürəyinə tərs deyir, elə də yeyib içə bilər. Özü ürəyi istədiyi kimi. Her şeyimiz oldu şükür. Allah size bize can sağlığı versin ki yeyib içə bilərsiniz. Hoş gelmişsiniz. 1-2. Yani Eldar Emon demək istəyir ki, toylar olsun ocaqlarda. Körpə gülsün qucaqlarda. Bu məclisdəki qonaqlar da bir ağızdan amin desin. Ay əmi, bu balanın xeyir işinə Allah özü xeyir versin. Beləliklə mən davam edeyim, növbəti doğmaları dəvət edeyim. Gözəl anamızı, Nərgiz anamızı dəvət edeyim. Gəlsin bu gözəmin. Bəzi işlərdən bağlı həmkar dostumuz, dəyərli qardaşımız, hər birimizin sevimlisi Mikail müəllim burada iştirak eləmir. Ergiz, Mikail zəng eləmişdi qardaş, sizləri təbrik elədi, sizlərə göz aydınlığı verdi. Və bugün burada hər birimiz gözəl tanıyırıq ki, sevimli show, instrumental ensemble eləşib. Və mən bilirəm ki, Mikail qardaşım burada olsa, belə bir təqdimat eləyərdi. Harada ki sevimli show var, harada ki Mikail var, orada Nofəl Süleymanov var, ürəkdən bir alqış gəlsin. Aydın qardaşım, Cavad, Əcdəhə Ramil, Rəhman Cəbraillı və bizim gözəl nəfəs alətində dəyərli qardaşımızı mən salamlayıram. Elvin qardaşım xoş gəlib, Hafiz müəllim də xoş gəlib və hər birimizin gözəl tanıdığı səsinə, avazına heyranlıqla qulaq astığımız Habil Laçınlı bir ürəkdən alqışlayan gözəl qardaşımızı Ramil müəllim xoş gəlib, səfa gətirib. Hər iki müğənnimiz çox hürmətli Günev xanım, Aygül xanım, xoş gəlmişsiniz. Allah hər birinizi bağır eləsin. Gözləriniz aydın olsun. Dostlar təbrik edin, hamilə edin. Dostlar təbrik edin, hamilə edin.
Bir alkış gelsin Nurfe Süleyman'a. Eşk olsun. Gözler yüzü aynada, aynada gözler.
Alkışlar her iki sənəkarımıza. Teşekkür ederim Günel Hanım, Havil Məllim. Var olun. Ben bu arada fürsətdən istifadə edib Qədim Bərdə studiyasına teşekkür ederim. Başta bu güzel studiyanın müdiriyyəti, bizim güzel kardeşimiz Bərdəmizin fəxri Emin Azərini ben salamlayıram. Emin kardeşim bu yaxınlarda 5 tane klip çekib. Allah can sağlığı versin Emin. Ondan da yüksəklər gəlsin inşallah. Teşekkür ederim. Mən asırışımıza devam edirəm. Elə bu anda hürmətli bəyimizin qardaşı Elşənə can sağlığı arz edib. Burada dəvət edirəm və mənim də qardaşım olan Elgizə göz aydınlığı verirəm. Elgiz, gözün aydın olsun. Təbrik edirəm. Elşənə, buyuruyorum. Allah xoş bəzəlsin. Hoş gəlmişsin. Çox sağ olun, teşekkür edirik. Hürmətli bəyəmləri Oktay, Tofiq, Sərdar əmlərinin göz aydın olsun. Mamaları Səriyə xanım, Raya xanım, Riyana xanım gözünüz aydın. Hürmətli bəyimizin dayları Yusif, Şakir, Bakir dayılarının gözü aydın olsun. Çox xahiş edirəm, biraz gecikmişik. Ona görə də birbaşa çağırıram. Kim öz adını eşidirsə, buyursun açılışda iştirak eləsin. Əm oğlanları Elşad, Elçin, Bəhruz, Pənah, Pərvin, Sənan, Kənan buyursun. Dayıoğlu Nicat, Məzahir, Neymət, Xəyal, Səbuhi qardaşım. Bacanaq Azad, Şakir qardaşım. Xaloğlu Xəyyam, Mamoğlu Zahar, Ruslan. Eldar Əminin kürəkənləri Teyyub, Vaqif, Rəsul qardaşımızın gözü aydın. Dayıoğlu, buyursun dayıoğlunun anları. Xaloğlu Mehman, Nazim qardaşımızın gözü aydın. Eldar Əminin yaxın qohumları Fərhad, Qubat, Sərdar, Əhməd qardaşlarımızın gözləri aydın olsun. Eldar Əminin qudası Adil Əminin gözü aydın. Qonşuları Kamil, Nizami, Fikrət, Oktay, Yaşar, Murov, Vüqar, Elşən, Rəşad. Adları çəkilən qonşular da xahiş edirik. Buyursun. Bəyin sinif yoldaşları. Qaməddin, Nahid, Zaur, Sahib, Hafiz, Namidar, Firdosi, Agil, Ramin, Vüsal, Agil, Sabir, Elşən, Asim, Yaver. Hürmətli qonşu olan gözəl axsaqqalımız İsmail baba, buyursun xahiş edirəm bura. Kim gəlirsə Allah canını sağ eləsin, cibləri dolu olsun. Siyavuş qardaşımız da buyursun. Mən bax gəlib açılışda iştirak edən bütün qohumların, qonşuların adından bəyimizə, gəlinimizə xoşbəxtlik arz edirəm. Hürmətli bəy atasının, bəy anasının gözləri aydın. Təşəkkür edirik, cibiniz dolu olsun. Allah sizi eldən olmadan əysi eləməsin. Pullarınız həməşə toylara xəşlənsin. Allah bütün subaylara toy qismət eləsin. Həməşə belə gözəl günlərdə olasınız. Çox sağ olun, Allah cibiniz dolu eləsin. Teşekkür ederim. Qadan alıp gör İsmail baba hardan onu verənə şükür. Gör yeri dardı, gələ bilmirsən mən gedim ora. Böyük məmnuniyyətlə gedə bilərəm mən ora. Gəl ay gözəl axsaqqal, ay səni var ol, ay səni sağ ol. Allah heç bir toyumuzu, heç bir elimizi, obamızı, məclisimizi axsaqqalsız, sağ bir şeysiz eləməsin. Xoş gördü, ay gözəl insan. Buyur, gözəl bir axsaqqal xeyir duası. Eldar, mən daim olurum. Eldarın toyundan Allah oğluna da, özünə də, xanımına da çox xeyir versin. Ona uzun ömür, can sağlığı, xoşbaxtlıq,
mehribançılık arz duyuram. Allah yine de çok yer versin. Çok sağ ol ay baba. Allah seni bar eylesin. Bəli, bəli, bəli. Teşekkür ederim. Nofel müəllim, İsmail baba size hoş geldin demək istəyir. Budur, budur, buradadır. Eldar əmi, xahiş edirəm, buyurun bura. Elşən, bəy atasını xahiş edirəm, bura buyursun. İsmail baba, gel bura. Ne buradadır? Habil müəllim buradadır. Bırak burada, burada, buyur. Eldar əmi. Hamıza uzun ömür tutan tağlar diliyorum. Sizin verilişe hemşe dəqiq bakırıq, hemşe. Allah sizi eləmiz. Teşekkür ederim. Teşekkür ederim.